Kanal 13 olaraq hal-hazırda biz maşın bazarındayıq. Deməli, iqtisadi böhran hal-hazırda maşın bazarında bürünməkdə davam edir. Yəni, bu köhnə 8-ci kilometrdə yerləşən köhnə maşın bazarıdır. Hal-hazırda bizim dayandığımız yer. Gördüyünüz kimi dükanların bir neçəsi, o kadrlardan da görəcəksiniz ki, arxa tərəfdəki dükanların da bir neçəsi arendanı verə bilmədiyinə görə bağlanıbdır, bağlanmış vəziyyətdədir. Satıcılardan aldığımız məlumata görə gün ərzində el olur ki, yəni heç bir şey sata bilmirlər. Bir də satıcılar arendanın baha olmağına şikayətlənirlər. Yəni, arenda 1200 manat civarındadır vergi ilə bir yerdə. Və gündəlik satışı olmayan icarədar üçün bu pulu vermək çətin və dözülməz şəraitə gətirib çıxardır. 20 qəpilik su, 20 qəpilik, 40 qəpiyə alırıq. Nəyə görə? O da xaricdən gəlir. 50 qəpik, 20, 40, yarım litr, 0,5 sular yoxdur, 0,5. 20 qəpilik suları alırıq 50 qəpiyə. Yox, 20 qəpilik, qazsız, laf, kran suyu içsəm ondan mərfətlidir. Olan şey deyirik, valla özümüzdən heç nə uydumuruq. Hamımız fəhlə işləyirik. Bu nefti zadə hamımız öz ölkəmizdə istəsə olan şeylər hər şey qalxır. Nəyə görə qalxmalıdır? Fəhliyə dolla lazımdır. Yox, fəhliyə dolla lazımdır. Fəhliyə gündə 15 manat pul lazımdır ki, gedə ailəsini dolandıra. Dolla lazımdır. 15 manat qazansa dolanabilirsiniz, 15 manat. Gənə dolanamıyor. Pis yaxşı dolanma, elə belə. Elə belə dolanma. Amma ələşdiyədi dolanma.